Bu cümlemi dikkatle dinle. Santiago'da Barcelona Real'ı dəfn etdi. Barcelona etmedi, Real öz-özünü dəfn etdi. Niye? Her gol. Birinci golunda qəbrini qazdı. İkinci golunda ora Real'ı gömdü. Üçüncü golunda da hansı torpaq çəkdi. Mənə bir sən nə? Bax, Lyon'la Barcelona oynadı. Düzdür mü? Lyon'un meydanda. Yox, gəl açıq danışaq. Lyon'un meydanda oynadılar. 25 dənə atak Barcelona eləmişdi. 6 dənə idi yoxsa 5 dənə atak Lyon elədi. Amma hesab 0-0 qurtardı. Bu hansı belə deyək də futbol bax belədir. Bəzən bütün oyunu sən qapıda olursan, amma gəlib rəqib sənə top vurur. İlk toxunuşda Suarez 6-7 nəfər içindən top vurdu. Bu nədən xəbər verir? Peşəkarlıqdan, təcrübədən. Vinicius neçə dəfə ki 4 epizod var ki 100% epizoda çıxdı, amma qola çevirə bilmədi. Niyə? Təcrübəsi yox. Dünən onlarla zəng gəldi studiyamıza. 16 yaşlı Malik yeganə 0-3-ü tapdı. Mən həqiqətən onu qibdə eləyirəm. 0-3-ü tapdı. Bir Barça olaraq tam səmimi deyim. Dünən bir dinləyici 6 xallı xananı açdı. Sual verdim ki, 6-0 olarmı? Dedi, yox. Yarısı olsun, bəsdir. Amma Malik dedi ki, 3-0 bitəcək oyun və salam şutlamaq. Və bugün 3-0 gəldi. Mən həqiqətən şokdayam və Malikə bir Barça olaraq şəxsin mən 3-0-a inanmıram. Maçı səmimi deyim. Amma mən Malik'i studiyaya zəng eləməyini xarş edirəm. 596-71-04-də. Instagramdan bizi görürlər mi? Görürlər. Ana, yaxşı belə bir sual verim, amma səmimi olaraq cavab ver. Səmimi olaraq cavab ver ki, Barcelona dünənki oyunu xoşuma gəldi mi? Mənim xoşuma gəldi. Bir komandam ki 3-0-dır. Niyə xoşuma gəlməz? Biz hesaba arxayınlaşıb demə. İlk 20 dəqiqədə ümumiyyətlə Real var idi mi? Ancaq Barcelona bir baskısı var idi. Barcelona bilirsən nə vaxt var idi? Barcelona ilk golu vurdu. Ondan sonra Barcelona əks hücum vardı, ancaq Barcelona vardı. O vaxta qədər. Çünki bilirsən onda o zaman Real 2 gol vurmadı. Barcelona rahat oldu. O zamana qədər Barcelona deyilən bir klub yox idi meydanda. Messi deyilən bir amil yox idi. Mən sənə bir şey deyim mi? Dünən efirdə də bu ziddiyyətli və qıcıq dolu bir cümləmi səsləndirdim. Dünən Messi olmasaydı Barça qalib gələrdi. Yenə deyirəm və bir daha deyirəm ki, dünən Barcelona qalib gəlmədi. Dünən Real Madrid məğlub oldu. Özü özünü məğlub elədi. Bu qədər. O, sən o zaman Barcelona qələbəsinə kölgə salırsan. Barcelona qələbəsinə kölgə salmaq məsələsi. Çox gözəl bir oyun oynadı. Nəyi gözəl oyunuydu? Birinci oyunda daha yaxşı oynuyordu. Nəinki bu dünənki oyunda. Əksinə mən cavab oyunu daha çox xoşuma gəldi. İkinci oyun çox maraqsız hansı oyundu. Hansı oyundan deyir? Sən 3-0-ın əlində tutmaya bayraqşımı. Qardaş. 3-0 qalib gəlib, razıyam. Əsas olan nədir? Nəticədir. Qol vurulubsa, hesabda öndədirsə, qalib gəlibsə, istəyir 100 belə deyək də təhlükəli hücum yaratsın, istəyir 1 ol. Amma qalib gəlibsə, əsas olan bu nəticədir. Bu burası. Amma bu futbolunla belə deyək də bəzən xoşa gəlməz tərəfidir. Bu burası. Amma qaldı ki, sən belə deyək də bütün oyunu oynayırsan, gəlirsən sən sonunda 60-cı dəqiqədə və yaxud da bir komandakı bir dənə lazımsız top üzürsən, lazımsız top buraxırsan, onunla da oyun bitir. Bir komandakı öz meydanında bir gol vura bilmədisə, mən nədən danışım? Ümumiyyətlə, mən nəyəsə... Niyə bir, yaxşı, demirsən Barcelona zəif oynadı və yaxud Real daha yaxşı oynadı və yaxud Real özünü göndürdü torbağa. Biz... O zaman niyə Real bir belə olsun qol vurmadı? Qardaş, Real Madrid hücuma qədər çox yaxşı oynuyordu. Hücumla qururdu, hətta Vinicius çox yaxşı oynuyor. Yəni, Teştegin haqqını verək. Haqqını verək. Həqiqətən də çox yaxşı qapçıdır. Mən yenə deyirəm, Real Madrid pis oynamadı və yaxud da Barcelona əla oynamadı. Xeyr, hamı bilir ki, Barcelona... Səfərdə oynuyurdu, o zaten riski Barcelona, Barcelonadır, təbii ki, Real-Realdır. Yəni, bu iki klub çox nəhəng klublardır. Belə deyək də, elitadır bu iki klub. Amma burası var ki, Real Madrid özü-özünü məqlub edək. Yaxşı, bir səmimi cavabı alın. Mən dünənki oyunda istəmirəm. Çox həqiqətən belə deyək, əsəb keçirdim ki, heç olmasa dünənki oyun belə deyək, qırılma nöqtəsi idi Real Madrid üçün. Bu il kuboklar baxımından. Çempionlar Liqası mən açığı inanmıram, dəqiq deyil mənim üçün. Niyə? Çünki yenə deyirəm, keçən il ki, belə deyək, Ronaldo kimi bir ulduz olsa, ulduz məsələsi deyil, vura biləcəyim. Benzema, təsəvvür edin ki, oyundan 2 gün ya 1 gün öncə saatlərin birində oxudum ki, mən Benzema belə bir fikir səsləndirib ki, əvvəl mən meydanda Ronaldo üçün oynuyordum, artıq indi komanda üçün oynayıram və özüm üçün oynayıram. Aha, sənin dünənki oyun düzdür, Benzema çox yaxşı özümsə də, amma sən dünənki vəziyyətdə neyini? Dünənki vəziyyətdə çox yaxşı oynayır bu iş. Sabah daha böyük mübahisəmiz olacaq, yaxşı 6-cı gün ki, Klasikodan nə ağlın kəsir? Yenə də Santiago'da doyun. Sabahki El Clasico'dan məncə Solari bir nəticə çıxartmalı. Konkret bir şey deyim mi? Barcelona uduzmayacaq. Məncə də artıq iki versiya var. Ya qəzəbli Real olacaq.
Ya da ki, ya da ki artık belə deyək də barışmış Real olacaq. Ki yaxın bir ilə Vinicius inkişaf eləyincə yaxın bir ilə il yarıma 2 ilə yəni kuboklara fasilə vermək belə deyək də o uğurlara fasilə vermək gərəkdir. Mən elə deyirəm. Heç heçə 30% 70% Barsanın qələbəsi. Yox, qələbəsi yox. Yenə də mi qələbəsi yox deyirsən? Qardaş, meydanımızda 3-0 uddıq. Yenə də mi qələbəsi inanmırsan? Dünən də deyirdin qələbəsi. Sənin timsanda dünən bilirsən mi nə qədər reallar zəng edib ki, sən o qələbəsini görməyəcəksən deyə mənə bir fikir söyləyirlər. Mən yenə deyirəm, əslində, dünənki oyunu Real Madrid dumalı idi. Əgər Vinicius dünən ilk taymda, belə deyək də, hissədə 4 epizodu var idi ki, 100% gol vurula biləcək o epizodlar idi. Amma bu oyunçu bundan istifadə eləməli. Niyə görə eləməli? İkinci El Clasico da 18. Barcelona'nın problemi deyil. Bilirəm, o Real, mən Realın problemlərindən danışıram. Mənə Barcelona problemi maraqlı deyil. Amma El Clasico'da şənbə günü yenə dümüldürsə. Udacağını fikirləşmirəm, ən azından heç heçə. Yenə deyirəm, Barça udmazmı? Yox, Barça'nın udmağın artıq fikirləşmirəm. Çoxumuzu bu dəfə kim fikirləşmirəm? Yenə, yenə. Ola bilər, başqa bir amili də burada nəzərə alsaq, burada hakim məsələsi var idi. Hakim pis idarə eləmirdi dünənki oyunu. Dünənki oyunu çox sakit idarə eləyirdi. Hətta birinci hissədə çox vəziyyət var idi ki, istər Var da var idi. Var da var idi. Birinci hissədə sarı və sarı vərəqələr var idi. Biz humanist idi. Mərhəmətli idi. Razıyam. Hər iki klub üçün belə deyək də sarı göstəriləsi vəziyyətlər var idi, amma bunu hakim göz yumurdu bunlara. Sanki sakit aparırdı oyunu. Bu əslində yaxşı bir şeydir. Şənbə günkü El Clasico-nun hesabını sabah soruşacağıq. İdmanlı Instagram səhifəsindən görüb yaza bilər. 051-542-8107 WhatsApp nömrəsində SMS-ləriniz qəbul olunur. Dünənki El Clasico ilə bağlı fikir və düşüncələrinizi yazın, amma El Clasico-nun şənbə günkü El Clasico hesabını biz sabah soruşacağıq. Malik 596-71-04-də yığa bilirsə yıxsın. Amma idmanda xal yarışı. Amma idmanda xal yarışı qüvvəsindədir. 596-71-04 aktivdir. 32 xana sizi gözləyir, əziz dostlar. Xanalar arxasında xallar, yarı bankrotlar, yarı hədiyələr gizlənib. Birazdan Eldar Limon yiyəcək öz yerində. Və mən bir təşəkkürüm də qalmışdı. Desoyadır. Acımısınızsa o zaman Desoyu usta bilərsiniz, dostlar. Ünvanımız Nizami 66-012-493-08-95, mobil 055. 514-34-16 və mən bunların hamısını vurguladım bayaqları. Təşəkkürlər Desaya, təşəkkürlər Başkəndə, təşəkkürlər 28-də Müşumar. Və Flowers of Pakuya. 32 xana sizi gözləyir, 596-71-04 aktivdə əziz dostlar və zəng eləyə bilərsiniz. Düzdürlən dedim ki, bugün yarış olmayacaq, amma bugün qonaqlarımız gələn həftə təyin etdik və bugün yarışımız var. 5 finalçımız var. Soruşsaz ki, kimlərdir? Emin, Əkbər, Yalçın, Bəhruz və Malik bəy, əziz dostlar. 596-71-04 aktivdir. Finala çıxa bilməyənlər varsa, ki var, öncəki finalçılarımız və qaliblərimiz olmamaq şərtilə sadəcə 596-71-04-də zəng etsinlər. İdmanda Instagram səhifəsindən canlı olaraq bizi görə bilərsiniz. Abunuza oradan salamlarımı çatdırıram. İdmanda Radio 104 FM YouTube kanalımızda var ki, kanalımıza abunə olub bütün proqramlarımızı oradan izləyə bilərsiniz. Fevralın isə son günüdür bugün, 28 fevral tarixi, həftənin 4-cü günü yaşayırıq, əziz dostlar. Və dünənki El Clasico-dan sonra Barça tərəfiniz gülür, Real tərəfiniz gülmür. Biraz hisli, biraz qəzəbli, rəhbərlik başda olmaqla, Perez başda olmaqla futbolçulara bir küskünlük var. Amma bu El Clasico nəticəsini dəyişməyəcək, əziz dostlar. Və bir daha tüm Barsa azərkeşlərini təbrik edirəm. Sizsə 596-71-04 Chelsea fona zəng edin. Dünənki klasik oyuna bağlı Barsa bir neçə cümləyəmiz alacaq. Eyni zamanda idmanda xalq yarışını iştirak edə bilərsiniz. 6-cı finalçımızın axtarışındayıq. Bunun üçün sadəcə 596-704-də zəng edirsiniz. 2 xana seçirsiniz. Günlərin çox xal toplayan şəxsi qalib olacaq. İdmanda Instagram'a yazılar okuyacak bütün SMS'ler bilir ve 051-542-8-07 WhatsApp'da var. Hə, bir xəbərim də var bu arada Barcelona ilə bağlı.
Alba ilə Barcelona'nın futbolcusu ilə nə az nə çox 5 illik müqabiləyimiz alınır. Belə ki, artıq o 2024-cü ilin iyuluna kimi Barcelona şərəfini qoruyacaq. Bir çox şayələr var idi ki, Barcelona'nın futbolcusunu hansı komanda Juventus olsun, Real olsun, Atletico Madrid olsun və yaxud da başqa bir klubu Güya şayə istəyir, transfer etmək istəyir və Alba gedəcək. Buna son qoyuldu. Alba ilə 5 illik müqavilə imzalandı 2024-cü il. İyuluna kimi Alba Barcelona'nın uzarı üçün çalışacaq. Bu deyərdim ki, yaxşıdır Barcelona üçün. Alba'nın 5 illik müqaviləsini uzatmasına bağlı nələr söyləyə bilərsən? Əcaba bir iki cümlə ilə. Düzdür, mən də onu oxudum. Əslində bu təqdirə uyğun bir məsələdir. Alba kimi müdafiəçi ilə hücuma meyli, yəni o mövqedə bu ilə qədər Marcelo adını çəkmək olardı. Alba'nın adını çəkmək olar, çünki Alba çox yaxşı müdafiədir. Hətta hücuma çıxır. Yəni hücumlarda çox böyük köməyi var Barcelona. Dünən də pis oynamadı. Çox yaxşı, amma birinci oyundakı kimi dünən, ümumiyyətlə mən yenə deyirəm, düzdür, mənim dünən ehtiyat elədiyim ən böyük məsələ Messi idi. Amma Messini demək olar ki, hətta gördün mü, penaltı Messi belə oynamadı. Daha doğrusu penaltını vurmadı. Bilsən, Suarez'e verir. Suarez özü qazanmışdı onu. Həm də ki, çox əzə çəkdi dünən. Çox, həqiqətən də. Hətta zədədən qayıtmadı. Zədəli idi bu oyuncu. Hətta axıra qədər oynaya bilmirdi. Orada hər əvəzlənməsini istəyirdi. Yenə deyirəm, mən Barcelona'nın pis klub deyil, Barcelona əla klubdur. Yəni, mən reallı olaraq düzdür, danışırıq ki, ay belə də, ay elə də yox. Amma Barcelona böyük klubdur, nəhəng klubdur. Elə reala, belə deyək də, nə deyirlər ona, reala mübarizə apara biləcək. Başa-baş gələcək yeganə klubdur, çempionatda. Açıq danışaq, yəni yeganə klubdur. Nəinki çempionatda, istəyir çempionatda, Avropada da belə olsun. Yəni, mən belə görürəm. İstər ingilislərin o nəhəngləri olsun, və yaxud da Bavariyası olsun, və yaxud da nə bilim, italyanların böyük klubları olsun. Amma mənə elə gəlir ki, Real üçün baş ağrıda biləcək və yaxud da Barça üçün baş ağrıda biləcək klub, yeganə klub varsa öndə Real Barça üçün, Barça Real üçün də. Mənə elə gəlir. İlk evrə qoşulacaq dinləyicimizə jest edir. Siz 3 xananı birdən açacaqsınız. Amma normalda 2 xana açmaq imkanımız var. 596-71-04-də aktivdir. Malik bəy bizi dinləyirsə, 03 taban zəng eləsin 596-71-04-də. Zəng vurmuşdur. İnstagrama götürdüyüm bir nömrə. Niyə qoşmadıq onu? Yox, özü qoşulmadı. Tamam. Amma zəng vurmuşdu. Tanışdı. SMS-lər var. İdmanda İnstagrama yazırlar. 051-542-81. Sonra cümə günü deməyin ki, mən niyə finala çıxa bilmədim? Ergün Seyid yazır, salam dostlar, necəsiz? Çox sağ olun, biz Ergün Seyid, biz də sənə salamlayırıq. Paralardasan, yoxa çıxmışsan. Bəli, siz yaxşı olasınız. WhatsApp-ımız da aktivdir, 051-542-8107 və Instagram-dan da hal-hazırda izləyə bilərsiniz. Və Anarın səbirsizlə gözlədiyi limonu mən az sonra yeyəcəm. Aha, 100%. Alo! Anar bəy. Bəli. Mən əvvəlcə dinləyicilərimizi, səni, Eldar salamlayıram. Aleyküm salam. Təşəkkür, minnətdarıq. Sizə əla olun. Mən də şükür Allah'a yaxşıyam. İlk qoşulduğuna görə 3 xana açacaqsan. Hə, bir də mənə ver, doğuşansa. Hə? Ya da məndən sonraki dinləyir. Yox, sizdən sonrakılar yalnız ikisini açacaq. Hə, onda buyur. Birinci iştirakçısı olduğuma görə biri seçirəm. Son qərarlı. Son qərarlı. Bəlkə biri açmıyor. Yox, açsa da nə olar ola. Bəlkə açmıyor. Açığı inanmıram, mən ona görə deyəm. Bizə inanmırsınız. Nə gözəl. Açın mı biri? Hə, açın, evi yox. Ayrıca düşünə danışmaq. Bir. Xanasında nə işləyəcəksiniz? Nə çıxdı sizin rəftinizə? Al, dış, bu qədər. Yarı hədiyə xanasını açdınız. İkinci açacağımız xalı ikiyə vuracaq. Buyurun. 10. 10. Bəli. Bəlkə açmıyor. Açsa nə? Bu dəfə bizə qulaq asın. İlla da ki, yarı hədiyəni açmışsınız. Yaxşı, mənə qulaq asmışsan, Eldara qulaq as. Məsləhət də həqiqətən, aça bilərsiniz. Açma. Çaşdırır əmkarım. Bəlkə də çaşdırıram. Gördün mü nə deyir, bəlkə də çaşdırıram. Yo, necə seçim arasında, yəni bilmirəm, hansısa inanmıyor mənada. Bəlkə şu xananı açmayı, başqa xananı aça bilərsin. Belə açsıram, ya, ona. 10. Qulağa sıx.
15 xal. 15-2-yə vururuq 20 və son şansınız bankrot çıxsa sağlaşacaq. 30. 30. Bəli. Buyur. 22. Bəlkə 21 açaq? Yox, 22. 21-i, inan mənə. Bəs birdən inandım, birdən bankrot. Bankrot çıxmayacaq. Yaxşı, maraqlı sual idi. Birdən bankrot çıxsa? Bankrot çıxsa sağlaşacaq, amma bankrot çıxmayacaq. 29-u aça bilərik. Mənim ürəyim deyir ki, 22 nasıl bankrot çıxmayacaq. Sənin ürəyin səni çaşdırır. Aa, həmkarım az öncə yaxşı bir köməkliyi elədi. 29 dedi. Yox, heç sürüsə inanmıram. Oo! Yaxşı fikirdir. Həqiqətən nəsə eləmək istəyir, amma çox əsaslar olsun, bizə qulaq asmırsın. Son qərar... Yo, bir var özüm, hepsin bankrot. Aha, bir de var siz məni tələyə salırsınız. Biz səni tələyə salmırıq və sənə əmin edirik ki, 21-i açasam və yaxud da 29-u açasam. Nə oldu, kimizlə mi çaşdırırıq, elə şey nə olar? Biri orada olanda, birisi olmalıdır. Hərdən bu elişdən mi, həmən hər şey ola bilər. Oho, neçə nə açar? Yox, yox, qəti qərarımdır, son qərar. 20, 2, 2. Aç. Dır. Yox, yox, yox. Açaq mı? Hə, 22-nə. Qulaq, açaq. O demək ki, gizli qutu... Şayə, gizli qutu xanasını açsaz, orada xal çıxmasa, sizin xallarınız sinirəcək və biz sizinə sağlaşacaq. Əgər riskə girməyib, gizli qutunu açmasa, açsaz, xal çıxsa, xalınızda xal gələcək o öz yerində. Və yaxud da açmayıb, dördüncü şansınızda istifadə edə bilərsiniz. Hamısından yaxşı, mən həmişə sihirli qutu bəxtməlisanda boş çıxıb. Onu öyrəm, qoy qutu qalsın. Qalsın. Keçirik başqasına. Son qərarın. Hə, qutunu açmıram. Açmıram, deyirsiniz. Amma açsaydınız, görək nə olacaq, idi qulaqsa. Ay, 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 ay. Gələ açardız. Eyb yox, neçən açaq? İndi gəlin bizə qulaq asın. Amma 30 xalız var. Hə, amma gəlin indi heç olmasa qulaq asın bizə. 21 yoxsa 29? Yaxşı, özün hansı... Bəlkə də öz fikrində var. Elə olsun, elə özüm hansın, özüm deyəni seçəcəm olsun. Aha, yaxşı, hansı da özün seçən, 21 ya 29? Yox, onlardan yox, özü və yəni görmə. Aa, heç bizə inanmır, ki verirsən də. Yaxşı, 11-i də seçə bilərik. Yox, seçimim 8. Açmayan 8, nə olar? Yox, ya nə olar deyirəm, inanmırsınız mı bizə? Hətta. Yox, tək məndən getmir söhbət. Qardaşım, sənə... Kömək eləyirik. Kim? Kimdən gelir söhbət? Yəni, o biri dinləyicilərdə də olub. Altını aç. Yaxşı, altını aç. İnanarım, bu prosta bir... Dördü də aça bilərsiniz, altını da aça bilərsiniz. Onda ya, əgər... Ya, bunların hamısı bankrot mu olacaq? Yaxşı, Nadir, şərt qoy bir dənə görə nə istəyirsən. Əgər bankrot da, sizdən uduzdurduğu zöyrə hədiyə alasın. Aha. Belə bir bazarlıq var mı? Var. Hədiyə nə olacaq? Maşın yoxsa? Ev. Yox. Üç otaqlı mənzil. Bizim sponsorlardan birini. Oho, birini mənə verir. Bizim sponsorlardan birini. 4 yoxsa 6, 21, 29. Açıram 4 yaxşı. Açıram 4'ü. Bəlkə açmayan? Bəlkə də həqiqətən 8 olsun. Bəlkə 4. Bizim də vaxtı gedir, o biri dinləyir. 6, 4, 8. Çox gözəl, həqiqətən. Çox yaxşı bizi fikirləşdiniz. 8-i açmayaq, nə olar? Bankrot da orada, qardaşım. Heyif, deyilmi yıqdığın 30 xal? 6! Yo, yo. Neçə? Kimsə danışır orada bizim başqalar. 8-i açıram. Qonaqlar buraya. Açın mı 8-i? Açın, ha. Qulaqsa. Ay, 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 ay. 19 xal. Daha nə istəyirsən? Oldu 49. Bəli. Amma açacağınız bir xanayla 49-u geridə qoya bilərsiniz. Bəli, 2 vur, 3 vurlarımız var. Və SMS-lərimiz də var. 051-542-8107 WhatsApp, idmanlı İnstagram. 596-704 aktivdir. İlk qoşulan dinləyicimdə 3 şans verdi, amma növbəki dinləyicilərimiz 2 şans qazanacaq. 49 xal, bu sizi qorxutmaz. Açacağınız bir xana sizi irəli salacaq. 100% əmin ola bilərsiniz. Sədi bəy yazır, bizim fotoqraf Sədi bəy yazır. Salam əleyküm, qardaşlar, necəsiz, kefiniz, əhvalınız necədir? Çox sağ ol, yaxşı olasan, çox gözəl veriliş aparırsınız.
Aha, maşallah yazır. Ne olar bu limonu göstersen de dinleyicilere. Dostlar bakın. Birazdan Eldar o limonu yiyecek. Niye yiyecek? Çünkü niye yiyeceğim? Hal-hazırda iddiamız var idi. İddiamız var idi ki Real Madrid galip olsa, daha doğrusu məğlub olsa dünənki oyunda mən yiyeceğim bunu. Bu limonu bu yam yaşıl tum turş limondur. Gedib harda turş limon var onda. Belki 20 dənə mağaza gəzmişəm. Şanlı bölgelerinde olan vatandaşlara aktarmışam ki ne olar mənə bir dənə tum turş limon verir. Ama iki dənə aldım. Ki birinin dadına bakma ama həqiqətən turşuydu. Gözümden yaş çıxdı. İnan mənə. Ha bəli. Alov çıxdı. Zəngimiz var. Sonra qədər də yiyəcəksən. Alo. Alo. Salam bəy. Salam bəy, kim axşamınız xeyir. Axşamınız. İbrahim. Bəli, bəli. Hoş geldiniz. Siz hoş geldiniz. Necəsiz? Yaxşıyam. Real Barsa. Barcelona. Hə, indi siz... hamı bu gün Barcelona olacaq. Yox, başqa şey görürəm. Nəyə? Nəyə görə? Nəyə? Sirdi. Nə bilim, onlar başqa dünyadan gəliblər. Yox, başqa millətdilər. Aha. Yaxşı, başqa millət. O konulara girməyelim. Demək, İbrahim. Buyurun. İndi reallı burada bir yaşıl limonu yesə sizin xoşunuza gələrdi, yəqin ki, ucuzluqlarına görə. Yaşıl limon nə mənadır? Agavandır siz, yoxsa... Aha, elə ondandır. Ha. Yaxşı, neçəni açıq? Neçə, hansına qədər qalıb? Hələ yeni pısımlar. Çox, yəmişim. Çox var, bəli. Çox qalıb. 17 qalıb məsələn. Bəli. Qalıb. Açmayaq amma, inan mənə. Yo, sizə inanmaq. Mümkün məsələdir. Yo, mümkün deyil. Gerçək ki, altını açıq. 17-ni açıq. Altını açıq. Altını, məsəl üçün, siz mənə niyə deyirsiniz altı? Çünki sən uduaqlı istəyirik. Allah'ın sevilersin. Ay, şey yok kardeşim, bu yarışta Allah aşkına. Neyse ne açar? O mektep yanıma düştü ya, Allah'ın bir şey. O yetini açar mı? Açar mı o yetini? At. Klas. Böyle şey mi olur, andiş falan ya. Sizi hareket edip çağırmasın sebebi ya, bu bir yarıştır. Yarı hediye kanasını ikinci kanamızı ikiye bırakacak, buyurun. Başka ne rəqəmlər hansı qalıb? Kardeşim. Çok kalıb, çok kalıb. Bir açılıb, 10 açılıb. 17 açılıb. 22 və 8 açılıb. Və 8 açılıb. Buyur. Nəsə istəyirədim bundan sonra yaxşı olmayacaq. Hı-hı. Aha. Nədə hissiyat var. Hı-hı. Hissiyatımız nə deyir? Şənbə günü Barsa Real udarmı? Valla, mədəsi fərq eləmir yəni. Necə Barsalısınız bəs? Bayaq dediniz Barsa. Barsal deyiləm. Söz yox yəni o iki komanda tamam, arasında. Tamam, tamam. Fərq, hə, fərq Barsa tamam. Üçün. Neçəni açıq? Hə. 29. Yetdim. Yani 29 açılıb yoxsa? Açılmayıb. Aça bilər yetini. Açar mı yetini? Buyurun. Kulaq asan. Benim. O kadar çok büyük hal kazanmışsınız. Onu da ikiye vuracağız. Bırak ki neçə eləyir? Bir hal kazandınız onu ikiye vurun. Neyse iki bal. İki bal. Yok biri ikiye vuranda kim eləyir? Teşekkürler. Ne oldu? Biri ikiye vurdu ha. Teşekkürler. 596-71-0'da da aktivdir. Bu demek ki hal-hazırda lider elə nadirdir. 49 xal. Ama açacağınız bir xana nadiri geri koyarlar. Çok büyük xana açtı. Bəli. Çok büyük xana. Bir xal. Bəli. Onu da ikiye vurduk. Yine bir. Bəli. 596-71-0'da da aktivdir. İdmanda Instagram 051-542-8107'de yönetmen ki klasik oyuna bağlı neler söyleyebilirsiniz. Veya da bugün finala çıkacak son şəxsi aktarırıq. 596-71-04'de. Yazılır. SMS'leri okuyacağım ama biri ikiye vurduk, iki ile daha doğrusu. Zengimizi kabul edeyim. Bayağıdan imkan vermiyor bize. Çok demirleşir. Zengimiz var. Alo. Alo. Salam. Salam. Biri ikiye vuranı neçe edeyim? İki. Neçe alacak? Hayır, dün enker klasik oyuna bağlı istiyorsan neyse deyin. Bəli, demək istəyirəm. Eldar'a dedim ürəkli olsun. Aynı ikisi. Biz... Ha, siz reallısınız. Bəli. Ha. İddiaya girməyə hazırsınız mı? Yaxşı, dünənki oyunda realın oyunu xoşunuza gəldi, yoxsa? Birinci hissədə realın oyunu xoşuma gəldi. Messi, bir də ki, Suarez demək olar yox idi oyunda. Ya, Suarez mi yox idi? Yox idi. Heç biri yox idi. Heç biri yox idi. Suarez'in o cür güzel oyunu. İkinci hissədən sonra baş məhci nə dedi, nə demədi, oyuna razıyam ki, Real yox idi. Mirseymur bəy. Bəli, bəli. Barsan
Barcelona'nın şembe günkü gelebesini koyan bir qırağı. Onu size fora veririm. Jest edirim, veririm onu size. Aha. İddiaya girebilirsiniz mi ki menden? Ben deyirəm ki, Barcelona oyunu uduzmayacak. Onu bakıp bilirəcəm. O zaman çekindiniz. Neçen açıq? Real Azarki işleri belədir. Bir şey İldarı görmüşəm Real'de. Buyurun. Birazdan limonu yiyecek. 23. Açıq mı? Bəli, açıq. Açtım. 13 xal. Neçəni açıq? Nəsə rəqəm deyə? Sizə görə ola bilər. 28. Gəl 29 açıq. Yox, 28. 29 açıq. Açıq 28-i. Açın mı? Bəli. Ay, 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 ay. 12 xal. Məni niyə qulaq asmadınız ki? İnanın o 29'u mənə qulaq asmayanlar sonra pişmə olacaq. 25 xal əlbi daha alınmadı. Açacağınız bir xana sizi nadirdən önə sala bilər. 596-71-04. 25 xal oldu. Misimurun 25, İbrahimin 1, 2, Nadirin isə 49 xal var. Bəli. Hal-hazırda lider Nadirdir. Bəli. Sakit danışmağına baxmayaraq. Bəli. Hiç bizə də qulaq asmadı. Bəli. Sədi bəy yazır, əlbəttə Real Madrid. Daha sonra Bəhruz yazır, salam cənablar, axşamınız xeyir, Anar bəy təbrik edirəm, Edar bəy sizə də nuş olsun. Yox, birazdan nuş olacaq. Axır ki, şeytanın ayağını sındırdım, finala çıxdım, çox şükür. Bəli, buna birbaşa finala çıxıb və zəngimizdə var. Təbriklər var. Alo. Alo. Tamadayam, Allah xoşbəxt eləsin bu toyu. Bir radyo səsini ala bilərikmi? Aldıq, aldıq. Necəsiz bəy? Sağ ol, sən necə? Adınız? Adım Samir. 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 Er Klasiko'nun rısı. Bəli. Samir. Er Klasiko. Neyse. Buyurun. Er Klasiko'da R hərfi yoktu. Buyurun. Yaxşı. Er Klasiko değil ha? Er Klasiko'da yaxşı. Tamam. Emin siz onu Er Klasiko. Kardeş bir defa. Er Klasiko oldu. Er Klasiko. Er Klasiko. Siz Barsalsız. Böyle görseniz. Xeyir. Reallı. Əslində Ronaldo İndonezya. Buyurun. Aha. Harda? Ronaldo'ya qədər bəli. İndi artıq Real'ın dadı gedib. Juventus'a mı hazır? Juventus. Bəli. Ronaldo harda ora? Mən ötən həftə bir dinləyici ilə iki acı biberlə iddiaya girmişəm ki, Juventus Atletico Madrid'i keçməyəcək. O iki biber mən mi yiyəcəm? Bəli, mən bir zəhmət olsa aç mikrofonu. Mən bir şey deyim. Sən burada həmin o günü belə deyək də, daha doğrusu oyundan sonraki gün mən bura geri təcili yardım çağırıram. Yox, onu sən biberləri burada yiyəndə yeyəcəm. Yox, Fərid bəy, Famil bəy, Samir bəy. Samir bəy. Hə, Samir bəy, o biberləri mən mi yiyəcəm yoxsa Juventus Azər kişi mi? Yəqin ki siz yersiniz. İnşallah. Əsla. Samir neçəni açar? Neçen, orada maksimal rəqəmlər nədir orada? Ən axırıncı rəqəm 32-dir. Hə, xalların. Xalları deyənləri amma xan 32-dir. Xan 32. Onda 30-u. 30-u? Bəlkə 29-u açar. Yox, elə 30-u açar. Niyə inanmırsınız bizə, qardaşı? Heç kim inanmır. Yox, yəni öz qərarım. Tamam, açıram. 8. Daha bir şans. 31 at. Açmayaq. At getsin idanı. Ne olar açmayaq. Yok. Siz Ronaldo'nun canı. Öyle bir yer almış. Siz Ronaldo'nun butslarının canı açmayaq. Ya şimdi ne döndüğün ya. Başka bir xana baş. Başka orada ne kalırsın ya. Çok ağır kardeş. Ben de seyrek kimi burada ya. Çok xanalarımız. Seyrek kimi burada ya. Ben 31 dedik. Gel. Oradan da telefon var da. Var. Açılıb. Ama açılıb. Açılıb? Hı. Onu açılıb. Onu açılıb. Altını açıb. Sərdən Rəttin Hamedi bu altını aç. Bilmem orada ne var. O zaman 21 açıq. 21 açıq. Son qərarımız. Evet 21'i danıcağım. Kulağa sıx. Gücüm açırdı da. Niye çaşdırdın? Susma hakkımdan. Salam dostlar. Əhvalınız həmişə xoş olsun. Oyuncu aparsın. Gülərəyidən bunu Elmar babanlı yazır.
Elmar Baballı, gözəl insan, salam axşamınız xeyir. Biz ən kulümnətik ana gəlib çıxdıq. Fon musiqisini alırıq. Biz de salamlayırıq Elmar müəllimi. Limonu yemirik mi? Yiyəcək. Bəhruzun resimisini oxuduq bəli. Tamam. Rəngimiz də var. O bey deyirik, ürək eləyib, risk eləyib fonu düşə bilirsən? Mən düşüncələrdə gecəm. Yaxşı, şəhəməsə əvvəlliyi, sonrası düşüncələrdə yiyərsən. Sən narahat olma. Alo! Alo, salamu aleykum. Aleykum, aleykum. Kimlə danışıq? Muraddır. Murad. Necəsiz? Ben necə çox zəng edirdim, bir aralar işini bana aldım. Haa, digər Murad. Haa, Murad canın başın. Şükür Allah. Riyal Azərkeşi. Riyal Azərkeşi deyiləm. Barsa. Barsayam. Haa. Deyiləm də, hər kəs Barsa aldı. Bəli. Bugündən artıq Barsa. Neçə qan çax, Murad? Neçə qan çax, Murad? Yaxşı, Murad, bir dəqiqə özür istəyəm, bir dəqiqə özür istəyəm. Murad. Barsanın oyunu dünən xoşuma gəldi, amma səmimi olur. Mənim hə. Hesabı demə. Mənim hə. Xoşuma gəldi, əsədi, amma belə baxmamışam, eşitmişəm. Tamam, neçə nəcəm? Deməli, hansı kanalar qalır? Kanallarımız çoxdur. Çox qalır. 1, 10, 22, 8, 17, 7, 23, 28, 30, 21. Bunlar açılıb. Bəli. 11 olar. Olar, niyə olmur? Açar mı? Bəli. Qulaqası. Günər Rana, Rana neymiş? Realın qapısına vurulan qol sayı. 3 xal. İkinci şansımız. Bəli, PSG-nin öz meydanında Barsaya vurduğu. 4-0 olmuş. Yox, Romanın özü üstünə. Roma. Necə nəcək? Belə şey yoxdur. Yox. İkinci şans. İkinci şans. Deməli, bu dəfə... Heç olmasa 46 xal yığmalısınız ki... 2. Lider olasınız. Açaq mı kimi? Çox yaxşı rəqəmdir. Açım? Bəli, bəli. Açdım. O qədər böyük bir xal topladınız ki... Bu da Realın hesabı. Sıfır xal. Sıfır. Fikir verdim mi? Dünənki hesabı yəni tapdı. 3-0. Bəli, 3-0. Barcelona qızıl dublə çox yaxındır. 99% La Liga... Kubok, Çempiyonlar Ligası. Çempiyonlar Ligası. 100%. Açığı biraz Juventus'un Atletico ilə belə oynamağı biraz bizlərdə şübhə yaradır. Mən Juventus özümə rəqib görmürəm artıq. Mən çempionatın belə deyə, mövsümün əvvəlində fikirləşirdim ki, bu cür heyətlə və xüsusən də Ronaldo-ya gedəndən sonra bu cür müdafiə ilə bəlkə nə isə eləyə bilərlər. Bu illə isə iddialı olan klublardan biri də mən PSG-yi görürəm. Çünki bu klub, belə deyək də, artıq Çempionlar Ligası üçün oynayır. Fransada qalib olur, yəni liqanı götürür, kubokunu götürür, amma bir çatmayan, hətta bu Guardiola da aiddir, City ilə bağlı. Bunu City deyə bilər, çox yaxşı vəziyyətlədir. Amma yenə deyirəm, Real Barcelona bunlar başqa bir yerdədir. 596-71-04, Nadirin 49 göstəricisini açacağınız bir kanayla geri də qoya bilərsiniz. Sabah finalda, bugün son gündür. İdmanda İnstagram 051-542-07. Və zəngimiz var. Sonra da anons. Bismillah, nə vaxt eləyək? Eləyirəm, yaxşı. Anonsla. Gəl, nə olar, indi eləyirəm. Elə. Kafana çıxın, xırçıldın. Ey, bu xırçıldın söhbəti yoxdur burada. Sən gör nədən həzz alırsan. Yaxşı. Mən sənə bir gün... Amma tam səmiyyətimlə mən də yiyəcəkdim ulduzlar. Necə ki, bugün birini yemişəm ki, görüm evlərim. Yox, mən onu qabuqlu yeməyəcəm. Qabuqlu yeməyəcəm. Nə var? Allah haqqı, mən onu qabuqlu yeməyəcəm. Mən onu qabuqlu yeməyəcəm. Vallahi, mən onu qabuqlu... Tamam, bir evvel qabuqlu dişdən sonrasının suyunu içəcəm. Bir jest edirəm, humanist edirəm. Dişləyirəm. Çox əladır. Alo! Anan, necəsən? Sağ olun. Elcan. Ay, necəsən? Limon yirə ayırlar burada. Sən bu aqibət gözləyir burada. Çox dandı. Bir dənə limon yirə. Gözündən alov çıxır evdə. Bunu alaqlardan da. Beşiktaş. Qardaş, Beşiktaşa getmə, bu olar. Orada mən o şoktayam hələ. Yəni, orada mən bir... Yaxşı ki, kim nəsə iddiaya girməmişdim yəni. Allah uzaq. Birincisi 3-0 Beşiktaş oldu, ikincisi 3-3 oldu. Ha, görsən, nə dedi? Atletico deyil olacaq. Ha, inşallah. Mən sənə söz verirəm. Əslində dadlıdır ama. Doğrudan, ama turşdu. Turşdu, düzdür, keyfiyyətli limon. Mən belə bir jest edirəm sənə. Varsa gətirdim. Belə bir humanistlik edirəm sənə. Yəni, hətta bu qədər Juventusun ucuzacağına inanıram. O iki acı biberin üstündə bir dənə bugün Eldara aldığım gözdən alov çıxacaq limonu da üstündə yiyəcəm.
Ecan, çox yaxşıdır. Amirən gəlgimi alacaq, yoxsa yox? Yox, özüm alaram, qorxma. Hə, yox, çox. Ecan, bütün enerjiyyənlə məcə girmişsən. Dünənkər klasik oyuna bağlı fikir və alaq, çünki sən bizim finalçımız olmusan. Hə, bildim. Dünənləri. Niyə gömdük biz Santiago'da Realı? Barsa Realdan cürcə olamayız. Düz sözü nə, niyə sən? Düz deyil. Düz söz olsaydı, yenə deyirəm, Avropa turnirinin ən böyük, belə deyək, Avropa çempionatının ən böyük turniri Çempionlar Liqasıdır. Görün, necə? Hətta Barcelona, yadıma bir sənlə hansı vaxtlar gəlir, o Xavi, Iniesta, Messi amili var idi, heç kim qabaqlarına çıxa bilmirdi bu klubunda. Mourinho gəlincə, belə deyək, təsəvvür edir ki, o vaxtda belə iki dəfə ardıcı bu klub götürə bilmədi. Onu eləyəcəyi vaxt, mən sənə nə desən hədiyə edəcəm. Limonum iyi məni məst eləyib. Çox qəşəngdir. Otağa iyi ərşə qalxım əslində, limon. Əslində düzdür. Bəhruz yazır ki, Eldar bəy tək yiyirsiniz, qonaq qəbul etmirsiniz. Belə bir sual verir ya gülür, nə isə axır. Barsaldı bilirəm. Dəvət edirəm, buyursun. Dünən bir Rişxənd də dinləyici efirə qoşuldu, bilirsən mi nə dedi? Hı-hı. Dedi, mən canım bölgəsindənəm. Sən anar uzacaqsan və Eldar Məmmədli limonu alıb gətirməsin, mən sənə Lənkəranın ən turş limonunu gətirəcəm ki, sən uzacaqsan. Harda da o Lənkəranlı qardaş, qoşul efirə, nə olar? Bu, bununla bitmir təbii ki, 1-0 sən öndəsən, inşallah bizim yenə mərcimiz olur. Düzü, mən adətən mərc oyunlarında məğlub oluram. Bayaq, elə deyim, jesti sənə deyə bilərim, yəni qələbəni verirəm sizə hədiyə. Amma Barcelona El Clasico-da uzunmayacaq şənbə günü. Daha bir yaşlı limonla girirmi? Yoxsa acı biber? Yox, etiriz. Daha turşu. İnanın Instagram, 055-42-85 soruya da batsam. Qısa bir anlamışmaz. Arnam burada ayaq, idmanda xal yaşında isə 49 göstərici isə idə nadir önündədir. Amma açacağınız bir xana ilə o göstəricini geri qoya bilərsiniz. Amma olsun.